Qanunsuz miqrasiyaya qarşı keçirilən tədbirlər zamanı 10 Türkiyə, 7 Pakistan, 4 Hindistan və 1 Türkmənistan vətəndaşı olmaqla ümumilikdə 22 əcnəbi saxlanılıb. Ölkədə qanunsuz yaşadıqları üçün saxlanılan 9 Türkiyə vətəndaşının pul qarşılığında Avropaya göndərilmək məqsədi ilə Kenan Durmuş tərəfindən Azərbaycana gətirildiyi məlum olub. Saxlanılan digər əcnəbilərdən ölkəyə gələn 1 Türkiyə vətəndaşı, 4 Hindistan və 7 Pakistan, 1 nəfər Türkmənistan vətəndaşının ölkə ərazisində olma və yaşama qaydalarını pozduqları müəyyən edilib.